Azərbaycan Müdafiə Nazirliyi Ermənistanın sentyabrın 12-13-də törətdiyi təxribatın qarşısını alarkən şəhidlik zirvəsinə ucalan Səbuhi Əhmədova şəhid, onun ailəsinə isə şəhid ailəsi statusu verilməsi ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fonduna təqdim olunmaq üçün arayış verib. Bununla bağlı arayışı Müdafiə Nazirliyinin Şəxsi Heyət Baş İdarəsi rəisinin müavini, Kadırlar İdarəsinin rəisi General-mayor Elçin Xəlilov sentyabrın 20-sində imzalayıb. Sənəddə qeyd olunub ki, Gizir Əhmədov Səbuhi Fuadoğlu sentyabrın 13-də düşmən təxribatının qarşısının alınması zamanı həlak olub. Bildirilib ki, şəhid adının əbədiləşdirilməsi və şəhid ailələrinə edilən güzəştlər haqqında Azərbaycan Respublikası qanununun birinci maddəsinə əsasən Gizir Əhmədov Səbuhi Fuadoğlu şəhid, onun ailəsi isə şəhid ailəsi hesab edilir.